Anaya yaxşılıq eləyəndə Allah tez rəhmət ağuşunu açır. Ata da bizi olur hərdən bir nəfərsən barışmaq istəyirsən, bir neçə günə barışırsan da 3 gün, 4 gün. Adam da var 1-2 saata. Ana Allahla ara pozuldu. Ana elə bil çox yaxın fasilədir. Bax bunu eşitsinlər məndən. Tez ana ilə biraz ünsiyyət düzəlt. Yaxşılaşır vəziyyət. Bu bir məsələ. Bax bu o çıxartdıqlarımı deyirəm hədisdən. İkinci. Bir dənə hədis deyim sizə peyğəmbərimizdən dedi. İzə kuntə fi salatı tətavvu. Tətavvu müstəhəbbi namaza deyirlər. Elə ki müstəhəbbi namaz qıldın. Fə in dəakə validuk. O tərəfdən atan sənə görmür, çağırır. Sən namazı sana müstəhəbbi də, baba vacib demirəm. Atan səni o tərəfdən çağırır. Fəla təqtəha, namazı kəsmə. Qutar, sonra gedərsən atan yana. Amma və in dəatkə validətukə, anan səni çağırdı müstəhəb namazda, fəqtəha. Kes namazı, get anava cavab ver. Na, Allah belə istəyir ha. Direkt o mənlə söhbət eləmirsən. Hə? Dayandır.